2023-cü il ən isti ildir və qarşıda daha ekstremal hava şəraiti gözlənir. Bununla bağlı məlumatı Ümumdünya Meteorologiya Agentliyi yayıb. Gələcəkdə daşqınların, meşə yanğınlarının, buzlaqların ərməsinin və istilik dalğalarının artmasına səbəb olan narahat edici tendensiyalar barədə xəbərdarlıq da edilib. BMT-nin Beynəlxalq Miqrasiya Təşkilatının məlumatına görə 2090-cı ilə qədər dünyada isti dalğalarına məruz qala biləcək insanların sayı 2 milyard 800 minə çata bilər. Bu il ən isti il olub. Bu kimi açıqlamaları son illər tez-tez eşidirik. Elə başa vurmağa hazırlaşdığımız 2023-cü ildə ən isti il olmağa namizəddir. Avropa İqlim Dəyişikliyi Xidmətinin qənaətinə görə noyabrda daxil olmaqla bu ilin 6 ayında istilərin rekordu qırılıb. Belə ki, noyabrın orta temperaturu 14,122 selsi olub ki, bu da son 30 ilin orta göstəricisindən 0,85 dərəcə yüksəkdir. Ümumdünya Meteorologiya Təşkilatının yeni proqnozları bu tendensiyanın cari 10 illikdə davam edəcəyindən xəbər verir. Əvvəllər ən isti il 2016-cı il idi, amma indi daha da istidir və istiləşmə davam edəcək. Çünki biz artıq atmosferdə istixana qazlarının konsentrasiyasına sahibik. Azı bir neçə 10 illikdə istiləşməni davam etdirməyi öhdəmizə götürmüşük. Bildirilir ki, qlobal istiləşmə buzlaqların əriməsi ilə müşahidə olunacaq. Bu isə bütün planet üçün böyük risk deməkdir. Biz 2030-cu ilin sonuna qədər Papua və İndoneziyadakı ekvator buzlaqlarını itirəcəyik. Daha sonra yaxın 10 ildə Kilimanjaro buzlaqlarını da itirəcəyik. Beləliklə, buzlaqların itirilməsi və böyük bir əhalini qidalandıran su ehtiyatlarının itirilməsi böyük problemlərdən biridir. Lakin bu, təkcə su təchizatı deyil, həm də onunla gələn ekstremal hadisələrdir. Böyüməkdə olan təhlükənin qarşısını almaq yolları hazırda Dubayda davam edən iqlim konferansında müzakirə olunur. BMT dövlətləri bu istiqamətdə vaxt itirmədən hərəkətə keçməyə çağırır. İndi bütün hökumətlər aydın göstərişlər verməlidir. Bizə ən yüksək ambisiyalar lazımdır. Xoş niyyət bu 10 illikdə emissiyaları yarıya endirməyəcək və insanların həyatını xilas etməyəcək. Yalnız maliyyələşmədə ciddi irəliləyişlər, müsbət nəticələr verə bilər. Göründüyü kimi, hələlik konferansın nəticəsi edilən çağırışlar verilən vədlərdir. Bunların nə qədər effektiv olacağını isə zaman göstərəcək.